Salam uşaqlar, yeni mövzu sapqurdlar tipi, sapqurdların həyat fəaliyyəti. Bugünkü dərs təlim nəticəsində siz sapqurdların nümayəndələrini tanıyacaq, yastı və sapqurdlarda gedən həyatı prosesləri fərqləndirməyi bacaracaqsınız. Sapqurdlar tipinin nümayəndələrinə dənizlərdə, çaylarda, göllərdə, torpaqda, bitkilərdə və canlı orqanizmlərdə rast gəlmək mümkündür. Çox hüceyrəlilər yarım aləminə aid olan mürəkkəb orqanizmlərdir. Bədəni sivriləşmiş formadadır, buğumsuzdur və bədənin eninə kəsiyi dəyirmi formada olduğuna görə tipə həm də dəyirmi qurdlar tipi deyilir. Onların da bədəni yastı qurdlarda olduğu kimi ektoderma, endoderma və mezoderma qatlarından ibarətdir. Biz demişdik, yastı qurdların bədənində orqanlar arası boşluq parenxima toxumu ilə doludur. Lakin sap qurdlarda, yastı qurdlardan fərqli olaraq parenxima hüceyrələri dağılır və burada ilk bədən boşluğu meydana gəlir. Bədən boşluğu xüsusi divarla əhatə olunmayıb, əsas funksiyası qida maddələrini paylamaq və ifrazat məhsullarını toplayıb kənarlaşdırmaqdan ibarətdir. Yastı qurdlarda iki dəfə olaraq bağırsaqlarında analdəlik meydana gəlib. Tipə bir neçə sinif aiddir. Əsas siniflərindən biri əsil sapqurdlar sinifidir. Və bu sinifə daxil olan əsas nümayəndələr insan askaridi və uşaq bizquyruğudur. Parazit orqanizmlər hesab olunur. İnsan askaridi ayrı cinsiyyətli heyvandır. İnsanın nazik bağırsağında yaşayır. Dişi fərdlər erkəklərə nisbətən daha iri olur, ölçüsü 40 cm-ə qədər çatır. Erkəklər kiçik olub, ölçüsü 15 cm-ə qədər olur və bədənin arxa hissəsi burulmuş şəkildə olur. Bədənin ön hissəsində ağız yerləşir. Ağız 3 dodaq çıxıntısı ilə əhatə olunmuşdur. Nazik bağırsaqda olan qida möhtəviyyatı ilə qidalanırlar. İnsan askaritinin daxili quruluşuna fikir versək, biz görərik ki, o xaricdən möhkəm kutikulaya malik dəri ilə əhatə olunub. Kutikula onu bağırsaq ferimentlərinin təsirindən qoruyur, mexaniki və kimyəvi təsirlərdən mühafizə edir. Kutikulaya malik dərinin altında isə uzunluğuna istiqamətdə yerləşmiş saya əzəllər yerləşir. Askarit bu əzəllər hesabına ancaq dalğavari hərəkət elətdirir, uzadıb qısalda bilmir. Bədənin ön hissəsində həzm sistemi ağız dəliyi vasitəsilə başlayır, udulağa, qida borusuna, oradan isə bağırsağa keçir və həzm olunmamış qida qalıqları anal dəliyi vasitəsilə orqanizmdən kənarlaşdırılır. İfrazat sistemi iki ifrazat kanalından, qarın və bel ifrazat kanallarından ibarətdir. Bədənin ön hissəsində onlar bir-birlə birləşir, tək axarla ifrazat dəliyi vasitəsilə orqanizmdən uzaqlaşdırılır. Sinir sistemi inkişaf etmişdir. Sinir sistemi udlaq ətrafı sinir həlqəsindən və ondan çıxan sinir sütunlarından ibarətdir. Biz qeyd etdik ki, askarit ayrı cinsiyyətli heyvandır. Dişilərdə sap şəkilli cüt yumurtalıq, erkəklərdə isə tək toxumluq yerləşir. Askaridin inkişafı insanın nazik bağırsağında gedir, o sahib dəyişmədən inkişaf edir. Yəni, burada əsas və aralıq sahib yoxdur. Askarit insanın nazik bağırsağında yaşayır və burada cinsi yetişkənliyə çatır, mayalanmış yumurtalar qoyur. Sutka ərzində insanın bağırsaq möhtəviyyatı ilə, bağırsaq məhsulları ilə 200 minə qədər mayalanmış yumurta hüceyrə xaric oluna bilər. Bu çox yumurta qoyma qabiliyyəti qurdlarda parazitizm əlamətidir. Təbii ki, onların hamısı cinsi yetişkənliyə çatmır. Əlverişsiz təsirdən, müəyyən şərtlərdən onların çox az qismi cinsi yetişkənlik dövrünə qədər gəlib çata bilir. İnsanın nazik bağırsağından xaric olmuş mayalanmış yumurtalar mütləq 1-2 həftə torpaqda inkişaf etməlidirlər və onların yumurtaları aerob orqanizm hesab olunur. Çünki onların inkişafı üçün oksigen, müəyyən temperatur və rütubət lazımdır. Bu şərtlər ödənildikdə həmin yumurta içərisində sürfə inkişaf edir və bu dövrdə yumurta tam yoluxdurulculuğa hazır olur və insan hiqienik qaydalara əməl etmədikdə, çirklənmiş su qida qəbul etdikdə həmin yumurtada sürfələri udur və həmin yumurtadakı sürfələr insanın udlağından həzm kanalı vasitəsilə bağırsağa gəlir. Bağırsaqda həzm fermentlərinin təsirindən yumurtanın qabığı əriyir və sürfə azad olur. Buradan sürfə bağırsaqdan qana keçir. Qan axarları vasitəsilə öncə qaraciyərə, ürəyə və ağciyərə gətirilir.
Ağciyərdə də sürfələr çox təhlükə yaradır. Burada onlar inkişaf edir, ağciyəri zədəliyir, insanda özgürək yaradır. Və özgürən zaman həmin sürfələr traxeya vasitəsilə insanın, bəlğam vasitəsilə insanın ağız boşluğuna düşür. İnsan yenidən bu sürfəni ikinci dəfə udur. Sürfə həzm kanalı vasitəsilə bağırsağa gəlir və bundan sonra artıq o yetkin fərdə çevrilir. Asqarit insana çox ziyan vurur. İnsanın nazik bağırsağında yaşayaraq, insanın bağırsağında olan qida maddələri ilə qidalanır. Eyni zamanda sürfə mərhələsində də o çox təhlükəlidir. Burada inkişaf edir, ağciyəri zədəliyir və kütləvi surətdə ağciyərdən çıxan zaman hətta insanda boğulmaya səbəb ola bilər. Uyğunluğu müəyyən edək. Bədənin eninə kəsiyində dəyirmidir. Bu, saf qurdların xüsusiyyətidir. Biz dedik, ona görə həm də tipi, dəyirmi qurdlar tipi adlandırırlar. Hermafroditdir, bu yastı qurdlara aid əlamətdir. Sormacıları yoxdur, bu saf qurdların xüsusiyyətidir ki, onların xüsusi yapışma orqanları, sormac və qarmaqları olur. Bədəni yastılaşmış formadadır, təbii ki, bu yastı qurdlara aid xüsusiyyət olacaq. Bağırsağın son ucu kör qutarır, yəni anal dəlik yoxdur anlayışı, bu da yastı qurdlara aid xüsusiyyətdir. Bədən boşluğu maye ilə doludur, bu saf qurdlara aid xüsusiyyətdir və bu maye təzyiq altında qurdların bədəninə möhkəmlik verir. Bu tapşırıqda düzgün cavabları seçəcəyik. Saf qurdlar yastı qurdlardan ana dəliyin olmasına görə fərqlənir. Saf qurdlarda həlqəvi və uzunluğa deyil, yalnız uzunluğa əzalələr olur. Asqarit insanın bağırsağında həzm olunmur, ona görə ki, bədəni kutikula ilə örtülmüşdür. Lövhədə gördüyümüz suallar haqqında uşaqlar özünüz fikirləşin, düşünün və cavabları dəftərinizə qeyd edin. Bugünkü dərsimiz bu qədər. Dərsdə diqqətli olun, dərsi yaxşı oxuyun. Həm qurdlardan mühafizə olunmaq üçün, həm koronavirusdan mühafizə olunmaq üçün mütləq gigiyenik qaydalara əməl edin. Hələlik! Salam əziz şagirdlər, bugünkü dərsimizin mövzusu yanma, yanacaqların səmərəli yandırılmasıdır. Maddələrin oksigenlə qarşılıqlı təsir reaksiyalarına oksidləşmə reaksiyaları deyilir. Maddələrin oksigenlə qarşılıqlı təsiri zamanı istiliş, işıq ayrılırsa, belə reaksiyalara yanma reaksiyaları deyilir və yaxud sadəcə olaraq yanma deyilir. 1 mol maddənin yanması zamanı ayrılan istiliyə yanma istiliyi deyilir. Etan yandıqda karbon qazı bir də su alınır. Burada istiliyin miqdarı 2 qədərdir. Gördüyünüz kimi burada 2 mol etan yanır. Onda yanma istiliyi 1 mola görə hesablasaq, 2 bölünsün 2-yə bərabər olur. Hidrogen oksigendə yandıqda 572 kilojoul enerji ayrılır. Burada hidrogenin yanma istiliyini hesablasaq, 572-ni 2-yə bölürük, 1 molun yanma istiliyini tapırıq. O da 286 kilojoul bölünsün mola bərabər olur. Metan yandıqda 890 kilojoul enerji ayrılır. Gördüyünüz kimi burada metanın əmsalı yoxdur. 890 həm istiliş effektini bildirir, həm də metanın yanma istiliyini bildirir. Yanma üçün iki əsas şərt lazımdır. Birinci, yanan maddələrin alovlanma temperaturuna qədər qızdırılması. Məsələn, ağ fosforu 40 dərəcə Selsiyusda qızdırdıqda o alovlanır. Kükürt və oduncağı 270 dərəcə Selsiyusda qızdırdıqda alovlanır. Ağac kömürünü 350 dərəcə Selsiyusda qızdırdıqda alovlanır. İkinci, maddə hissəciklərinin oksigenlə toxunması. Bilirsiniz ki, yanma prosesi oksigenlə qarşılıqlı təsir reaksiyalarıdır. Oksigen olmasa, yanma baş verməz. Yanmanı söndürmək üçün də iki əsas şərt lazımdır. Yəni, birinci, yanan maddələrin alovlanma temperaturundan aşağı temperatura qədər soyudulması. İkinci, yanma mühitinə oksigenin daxil olmasının qarşısını almaqdır. Yanan maddələri alovlanma temperaturundan aşağı temperatura qədər soyutmaq üçün əsas vasitə sudur. Yəni, su vasitəsilə yanğını söndürdükdə, onda həm yanan əşyalar alovlanma temperaturundan aşağı temperatura qədər soyudulur, həm də oradakı istilik nəticəsində yaranan su buxarı ora oksigenin daxil olmasına
mane olur. Ona görə də yanğın söndürülür. Lakin meşələrdə yanğın baş verərsə, bəzən elə yerlərdə yanğın olur ki, ora yanğın söndürən maşınlar gedə bilmir. Ona görə yanğını söndürmək üçün təyyarələrdən və vertolyotlardan istifadə edirlər. Bunun üçün həmin əraziyə su daşılı tökülür. Yanğını yəni yerdə əgər yanğın baş verərsə, qumla da söndürmək olar. Yanan, məsələn, kiçik əşyaları, yaxud insanın paltarında yanğın olarsa, onu sadəcə adyalla örtmək və ya elə bir parçalarla örtmək lazımdır ki, ora hava daxil olmasın, o zaman yanğın sönür. Əgər dənizdə gəmi yanırsa, onu su vasitəsilə söndürürlər, lakin dənizə axıdılan neft məhsulları yanarsa, onu su vasitəsilə söndürmək mümkün olmur. Ora vakum bombaları atılır və bu zaman vakum ora oksigen daxil olmasına mane olur, yanğın sönür. Hər bir idarədə, məktəblərdə, eləcə də maşınlarda yanğı söndürən balonlar olmalıdır ki, müəyyən hallarda yanğın baş verərsə, orada yanğın söndürülsün. Əgər hər hansı bir yerdə yanğın baş verərsə, Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə zəng vurmaq lazımdır. Eyni zamanda Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidməti 101-ə zəng vurmaq lazımdır. İnsanlar istilik əldə etmək üçün müxtəlif yanacaq növlərindən istifadə edir. Yanacaqlar bərk, maye, qaz halda olur. Bərk yanacaqlara kömür, torf, yanar şislər, odun, maye yanacaqlara neft məhsulları, benzin, kerosin, qazol, mazot və s. daxildir. Qaz yanacaqlara təbii qaz, neftlə birgə çıxan qazlar, məsələn, propandır, butandır və s. aiddir. Yanacağın dəyəri onun istilik törətmə qabiliyyəti ilə müəyyən olunur. 1 kiloqram yanacaq yanarkən ayrılan istiliyə istilik törətmə qabiliyyəti deyilir. Yanacaqların səmərəli yandırılması üçün, əgər bərk maddə yandırılırsa, onda yanan maddələri xırdalamaq lazımdır ki, toxunma səthinin sahəsi böyüsün və ora hava daxil olmasını təmin etmək lazımdır. Bunun üçün bərk maddələri xırdalayırlar, toz şəklinə salırlar və hava ilə birlikdə yanan sobaya püskürdürlər. Maye yanacaqları səmərəli yandırmaq üçün maye yanacağı hava ilə qarışdırıb dar borudan sobaya çiləyirlər. Qaz yanacaqlar bir çox üstünlüklərə malikdir. Yəni, qaz yanacaqların nəqli bir yerdən digər yerə daşınması iqtisadi cəhətdən daha əlverişlidir. Eyni zamanda burada yanma prosesi tənzimlənə bilir və qaz yanacağı tam yandırmaq mümkün olur. Həm də qaz yanacaqda bərk tullantılar olmur. Ona görə də ətraf mühitin çirklənməsi qismən aradan qaldırılır. Atmosfer havasının tərkibinin sabit qalması insanların, canlıların həyat fəaliyyəti üçün böyük əhəmiyyətə malikdir. Lakin cüzi olaraq atmosfer havasının dəyişməsi insanlar üçün də, eləcə də canlıların həyat fəaliyyəti üçün də ciddi fəsadlar törədir. Havaya çoxlu miqdarda karbon qazı buraxılarsa, yəni bu meşələrin yanması ilə, təbii fəlakətlərlə, məsələn, vulkan püskürməsi, havaya toz hissəciklərinin qarışması və yaxud meşələr yanarsa, havada karbon qazının çox olması baş verir, qum fırtınaları ilə toz hissəcikləri havada çoxalır. Bütün bunlar təbii fəlakətlər nəticəsində olur, həm də insanların fəaliyyəti nəticəsində, məsələn, sənaye məhsələrindən havaya buraxılan müxtəlif zərərli qazlardır, eyni zamanda nəqliyyat vasitələrinin buraxdığı qazlardır. Bütün bunlar hamısı havada karbon qazının miqdarının çox olmasına səbəb olur. Günəşin uzun dalğalı şüalarının təsiri ilə yerin səthi çox qızır və bu zaman istiliş havanın yuxarı təbəqələrinə ötürülə bilmir. Ona görə istixana effekti yaranır və bu da böyük fəsadlara, insanların sağlamlığına ciddi zərər vurur. Yəni, istixana effektində ürək dəmar fəaliyyəti zəif olan insanlar, müxtəlif xəstəlikləri olan insanlar özlərini pis hiss edirlər, hətta bu ölümlə belə nəticələnə bilir.
Ona görə də hazırki sənaye müəssisələrində müasir texnologiyalardan istifadə olunur ki, yəni havaya zərərli qazlar çox verilməsin. Eyni zamanda insanlar zərərli qazların havaya verilməsinə nəzarət edirlər. Əziz şagirdlər, dərsimiz bu qədər. Pandemiya dövründə özünüzü, yaxınlarınızı qorumaq üçün maskalardan istifadə edin, sosial məsafəni gözləyin, eyni zamanda əllərinizi tez-tez yuyun, spirtlə dezinfeksiya edin. Sağ olun, sağlıqla qalın. Hello, dear 7th graders. I warmly welcome all of you in my today's lesson. In our today's lesson, we'll be talking about the most important component on the earth, about the thing that we can't imagine our life without, about water. So the topic of our today's lesson, water cycle, water is everything. Let's get started. Let's start with vocabulary section with key words. Our first word is shake. Shake means to make somebody or something make quick or short movements. A crystal. A crystal is a small piece of substance. To fall down, to lose concentration and fall, to descend, to drop. To go up, to rise, to approach. A drop is a small amount of liquid that forms a round shape. A cycle is a series of events that are repeated in the same order. A spring, a place where water naturally goes to the surface. To overcome, to defeat, to win, you can overcome an illness. You can overcome hardships of life, okay? A geyser. A geyser is a natural spring that sends hot water to the surface. A challenge, a difficult task that checks your ability. A source is a place, a person, or a thing that you get something from. Resource. Well, dear students, I would like to introduce you very short video material about water cycle. Let's watch together. How does the water go into the sky? And how does the water fall on the ground? In order to be able to answer these questions, we have to complete this exercise that is given in your student book. What you have to do? You have to read the passage using the appropriate verbs and choose the best title for it. So we have to give, to fall, to show, to be, to change, to have, to water, to come, to move, it has given two times, to become, it's also given two times, to shake, to blow, to go, to do, and to make. Let's read together and we'll answer all these questions about water cycle. So, the water cycle, you can see the gap, how water moves and the change on the earth. The water cycle shows
we choose here show, how water moves and changes on the earth. It is a cycle because it doesn't, here we'll choose have, because it doesn't have a beginning or an end. It is important because you can see a gap, as water to drink, because it gives us water to drink. It also plants for our food. It also waters plants for our food. The warm air, you can see, comes up, okay, and becomes cold. When it comes down, it rains. Dear students, pay attention that you are given two verbs, go or come. Judging by the sentence, it will be very easy for you. When it comes down. So here it's easier to use, it's more appropriate to use, comes up. So we say, the warm air comes up and it becomes cold, and when it comes down, it rains. Then little wet drops, what shall we use here? Change into millions of drops of water, and they make clouds. Well, when the clouds move in the sky, it may rain. Well, when the air is colder, more drops of water are formed. When there are many drops of water, they, we can use here, become. They become so heavy that the clouds cannot hold them, so they fall down on the ground. This is rain. When it's very cold, these drops become, as you remember, become has given two times, become little crystals of ice and fall down on the ground. This is snow. Then, dear students, you can see an interrogative sentence, interrogation mark. So you have to make a question. Okay, when and why, and we are dealing with the wind. Wind is the third person. So we'll use the auxiliary verb does. When does the wind blow? Yes. When the air becomes warm, it goes up into the air, and the cold air goes down. You see? So the air moves and the wind blows and all the trees shake. Here we'll use shake. Let's continue and let's speak about water. Water is a unique component on our planet. All forms of life depend on water. Sometimes we call this the blue planet. We live on the earth, dear children. And our body contains water and it requires water to function properly. This is our planet Earth. Water covers 71% of the Earth's surface. But unfortunately, 97% of the water on the planet Earth is salty water. Salty water means that it cannot be drunk or directly used by people. As you know, water is important, is crucial for crops, for food production, for our health. Water is everything for us. We can't imagine our life without water. Water is everywhere. Water is in the oceans, in the seas, in the rivers, in the deepest lakes, in all live organisms, in glaciers, on poles, and high up on mountains. People use water for different purposes. We use water for drinking. We use water for washing. We use water for washing our cars. We use water for cooking. We use water for watering, for gardening. We use water for swimming. And we use water to obtain energy. The world water resources create a global crisis for every living being on our planet.
And these students, millions of people are facing water shortages. Water pollution is one of the biggest ecological problems. Unfortunately, people throw their litter in the water, and a lot of factories, plants, pour the industrial waste into the water, and in this way they pollute, they contaminate our water. We should keep our water clean. We should stop water pollution. And I would like to give you information about Lake Baikal. Lake Baikal is the deepest lake on the Earth. It is 1,741 meters deep. Unfortunately, the Baikal is in danger because paper and pulp mill factory pours its industrial waste into the Baikal. The Baikal is in danger. Now let's do exercise number 5 and choose modal verbs should or shouldn't, what we should do and what we shouldn't do. We should or shouldn't pollute rivers, lakes, and seas. Of course, we shouldn't pollute rivers, lakes, and seas. We can or can't use water for cleaning, washing up. Of course, we can use water for cleaning and washing up. You should, you shouldn't leave water or tap open. Of course, after washing your hands, after using water, you shouldn't leave tap open. You should turn the tap off. So we'll choose here shouldn't. People can or can't save the planet Earth. Of course, people can save the planet Earth. We can find a lot of solutions and help our Mother Earth by stopping pollution. They should or shouldn't have a bath every day. Of course, we should have a bath every day, but after finishing, we should turn off the tap. He should or shouldn't throw litter into the rivers, lakes, seas. Not only he, everyone shouldn't throw litter into the rivers, lakes, and seas. And the last one. Students should or shouldn't regularly take care and water plants. Of course, students should regularly take care and water plants. Well, dear students, our today's grammar focus about the usage of the definite article the with the names of the oceans, seas, rivers, canals, and lakes. Last time, we learned about the usage of the definite article the with the names of the continents, countries, cities, and today we're learning this rule. So, listen to me carefully. As we know, the names of the oceans, rivers, seas, canals, and lakes are used with the definite article the. We say the Arctic Ocean, the Caspian Sea, the Mississippi, the Thames. Be careful with lake. If we use the name of the lake, for example, the Baikal, the Superior, the Constance, the Gogol, we use the definite article there. But if the word lake is used, we don't use any article. We use zero article. So let's compare. We can say the Baikal, Lake Baikal. You must have paid attention. In my speech I said, Lake Baikal is in danger. The Baikal is the source of power and attraction for the Russians. Okay? The Constance or Lake Constance. The Gogol or Lake Gogol. Well, let's practice. We have exercise number 2. We have to choose the correct article. When we can see here the gap, sun shines, we say it is sunny. When the sun shines, as you remember, we've learned that the unique object, the sun, the moon, the stars are used with the definite article there. Plants can't live without, we choose here the variant B, air. Variant A, the, B, zero article, and C, and. We can't say and because air is an uncountable noun. And here we speak generally. Plants can't live without air. We live on the planet Earth. You see, we have an
nothing and sea. We live on the planet Earth. So we are choosing the variant C. The fourth question, how do, and you can see children, we have variant A, there, air, there. And the variant B, where we use in all gaps the definite article there. And the variant C, in first gap, we don't use any article, then air, there. So, and let's read our sentence one more time. How do sun, air, and water make weather? As you know that water is uncountable noun. We can't say air, okay? So, variant A is incorrect. In variant C, I have told you one more time, we can't say how do sun. We say the sun. So, consequently, A and C variants are wrong, and we're choosing B. And this is your assignment. Exercise number 10 on page 63. You have to write a paragraph, how to keep water clean. So, my dear students, at the end of our lesson, as usual, I would like to remind you about coronavirus disease. Don't forget that we continue keeping our rules, and we continue keeping socially distancing, wearing masks, eating nutritious diet, and being happy. Take care. Until next time, I am telling you goodbye. See you. Salam əziz şagirdlər, bizim bugünkü mövzumuz havanın temperaturunun dəyişməsi. Əziz şagirdlər, sizə təklif edirəm ki, Google öz proqramında siz havanın temperaturunun dəyişməsini daha aydın şəkildə görmək üçün dağların zirvələrinə baxasınız. Bunun üçün siz bu proqrama daxil olub, axtarış yerində istənilən dağın adını vura bilərsiniz və həmin dağın zirvəsinin vəziyyətinə baxa bilərsiniz. Google öz proqramının üstünlüyü ondan ibarətdir ki, biz alpinist deyilik, ona görə heç vaxt dağların zirvəsini görə bilmirik. Sadəcə bu proqramda biz dağların zirvəsindəki buz örtüyünü rahat şəkildə görə bilirik. Əgər dağların zirvəsi buzlaqlarla örtülüdürsə, biz onda dağın ətəyindən zirvəsinə doğru temperaturun dəyişdiyini müşahidə edəcəyik. Temperatur dağın ətəyindən zirvəsinə doğru getdikcə 1 kilometrdə 6 dərəcə, 100 metrdə 0.16 dərəcə aşağı düşür. Nə üçün? Çünki günəş şüaları havanı yox, yer səthini qızdırır, hava isə yer səthindən qızır. Yer səthindən qızan hava isti olduğuna görə yüngül olur, yuxarıya qalxdıqca troposferin aşağı qatlarını qızdırır, qızdıra-qızdıra öz istiliyini itirir, ona görə də yuxarı qalxdıqca havanın temperaturu aşağı düşür. Biz bunu məsələlər üzərində nümunələrlə göstərək, məsələn, dağın hündürlüyü 4000 metrdir. Dağın ətəyində havanın temperaturu müsbət 27 dərəcə Selsiyusdur. Biz dağın zirvəsində havanın temperaturunu tapaq. Əgər temperatur 1000 metr qalxdıqda 6 dərəcə Selsiyus aşağı düşürsə, onda biz bu prosesi addım-addım da yerinə yetirə bilərik. 27 dərəcə, 6 dərəcə azalırsa 27-dən 6 çıxırıq. Müsbət 21 dərəcəsiz, 2000 metrdə də 6 dərəcə azalacaq, 6 çıxırıq, 15 dərəcəsiz, 6 dərəcə çıxaq 3000 metrə görə, olsun müsbət 9 dərəcəsiz, 6 dərəcə də çıxaq, müsbət 3 dərəcəsiz. Gördünüz ki, əziz şagirdlər, hər 1000 metr qalxdıqca temperatur 6 dərəcə aşağı düşdü. Bəs biz bunu necə edə bilərik? Əgər temperatur
1000 metrdə 6 dərəcə Sels aşağı düşürsə, bizə 4000 metr hündürlük lazımdır. 4000 metrdə sual işarəsi. Bunun üçün biz nə etməliyik? 4000-i vurmalıyıq 6-ya və bölməliyik 1000-ə. O da bərabər eləyir 24 dərəcə Sels. Dağın ətəyi ilə zirvəsi arasında temperatur fərqi 24 dərəcə Selsdir. Əgər dağın ətəyində temperatur 27 dərəcə Selsdirsə, 27 dərəcədən çıxırıq 24 dərəcəni, alırıq müsbət 3 dərəcə Sels. Yenə də biz həmin cavabı aldıq. Bizə belə bir tapşırıq verilib. 2000 metr və 4000 metr hündürlükdə havanın temperaturunu hesablamalıyıq. Baxaq, 24 dərəcə dağın ətəyində verilib. Əgər 1000 metrdə 18 dərəcədirsə, 2000 metrdə biz 6 dərəcə azaltmalıyıq. 2000 metrdə olmalıdır 18 çıxaq 6. 12 dərəcə Sels. Demək, tapdıq ki, 2000 metrdə temperatur 12 dərəcə Selsdir. Bəs 4000 metrdə nə qədər olacaq? Əgər 3000 metrdə 6 dərəcə Selsdirsə, 4000 metrdə 1000 metr fərq var. 6 dərəcəni çıxmalıyıq. 0 dərəcə Sels. Demək, 4000 metrdə 0 dərəcə Sels olacaqdır. Və ya, əziz şagirdlər, biz bunu başqa üsulla da tapa bilərik. Dağın ətəyində 24 dərəcədirsə, 2000 metrdə, 1000 metrdə 6 dərəcədirsə, 2000 metrdə 12 dərəcə Sels aşağı düşməlidir. Biz 24 dərəcədən 12 dərəcəni çıxarıq, 12 dərəcəni alarıq. Yenə də həmin cavabı alırıq və ya 4000 metr hündürlükdə tapmaq üçün yenə də 1000 metrdə 6 dərəcədirsə, 4000 metrdə 24 dərəcə düşəcək. 24 dərəcədən 24 dərəcəni çıxarıq, yenə də cavabı 0 dərəcə alacaq. Burada belə bir sual verilib bizə. Hansı hündürlükdən başlayaraq qar əriməz? Siz bilirsiniz ki, əziz şagirdlər, su 0 dərəcə Selsdə donur. Əgər biz nəzər yetirsək, görərik ki, 4000 metrdə biz temperaturu 0 dərəcə aldıq. Deməli, 4000 metrdən artıq qar əriməyəcək. Göstərilən dağ isə 4466 metr. Bəli, Azərbaycanın ən hündür zirvəsi Bazar düzünün hündürlüyüdür. Yer səthində havanın temperaturunun üfüqi istiqamətdə dəyişməsi günəş şüalarının düşmə bucağından asılıdır. Yer günəş ətrafında fırlanır, günəş şüaları yer səthində fəsillərdən asılı olaraq qeyri-bərabər paylanır. Gördüyünüz kimi, günəş şüaları ekvator və ona yaxın olan ərazilərə daha böyük bucaqla, qütblərə doğru getdikcə isə kiçik bucaqla düşür. Və havanın temperaturunun enliyi üzrə dəyişməsi bu sxemdə göstərilmişdir. Baxırıq ki, ekvatorial və tropik enliklərdə temperatur 20 dərəcədən yuxarıdır. Orta illik temperaturdan söhbət gedir. Və qütb enliklərində isə temperatur 0 dərəcədən aşağıdır. Bu nə ilə əlaqədardır? Çünki ekvatora yaxın ərazilər günəş şüaları tərəfindən daha çox qızdırıldığına görə qütb ətrafı ərazilərə isə günəş şüalarının düşmə bucağı daha kiçik olduğuna görə. Ekvatorda orta illik temperatur 20-25 dərəcə, tropiklərdə 25-27 dərəcə, mülayim enliklərə doğru getdikcə biz bu göstərilən şkalanın köməyi ilə müəyyən edə bilərik bunu.
Bəzi yerlərdə 5-10, 10-15 dərəcə Selsi arasında dəyişir. Qütb enliklərinə yaxınlaşdıqca artıq həmçinin mülayim enliklərdən 0 dərəcə temperatur və ondan aşağı temperaturlar müşahidə olunur. Dünyada maksimum və minimum temperaturlar harada müşahidə olunub? Dünyada maksimum temperatur, yəni ən yüksək temperatur Afrikada, Liviya səhrasında, Tripolidə müşahidə olunub. Temperatur müsbət 58,1 dərəcə Selsi burada yerləşir. Və ən soyuq yer isə müşahidə olunub Antarktidada. Antarktidada Futi günbəzi stansiyasında -91,2 dərəcə Selsi. Əziz şagirdlər, bir şey də nəzərinizə çatdırım ki, biz indiyə qədər, müasir dövrə qədər Antarktidada Vostok stansiyasını qeyd edirdik ki, ən soyuq yer -89,2 dərəcə Selsi müşahidə olunub. Bəli, elə idi. Son dövrlərdə isə Yaponiya tədqiqatçıları bu tədqiqatı aparıblar və onlar -91,2 dərəcə Selsi dünyanın ən soyuq yerini müşahidə ediblər. Və bilirsiniz ki, Antarktidada yaşayış yoxdur. Bəs yaşayış olan ən soyuq yer haradır? Yəni, mütləq minimum temperatur harada müşahidə olunub? Bu, müşahidə olunub Avrasiyanın şimal-şərqində, Rusiyanın ərazisində, Oymyakonda -71 dərəcə Selsi müşahidə olunub. Amerika qitəsində isə ən isti yer ölüm dərəsində -56,7 dərəcə Selsi müşahidə olunub. Bu da dünyanın ən isti ikinci yeridir. Sutkalıq temperatur amplitudu nədir? Biz danışdıq orta illik temperaturdan enliklər üzrə dəyişməsi, yəni hər ayın orta temperaturları cəmlənərək 12-yə bölünür. Bu orta illik temperaturdur. Orta sutkalıq temperaturdan aşağı siniflərdə danışmışıq. Sutka ərzində 8 dəfə ölçmə aparılır. Orta sutkalıq temperatur buna əsasən tapılır. Bəs sutkalıq temperatur amplitudu nədir? Gün ərzində ən isti temperaturla ən soyuq temperatur arasında fərqdir. Məsələn, biz bu qrafikə baxsaq, müşahidə edərik temperaturun dəyişməsini. Saatlar verilib, temperaturlar göstərilib. Hansı saatda neçə dərəcə olduğu göstərilib. Biz burada amplitudu təyin etmək üçün ən yüksək temperatur saat 15:00-da müşahidə olunub 31 dərəcə. Ən alçaq temperatur isə müşahidə olunub saat 6-da təxminən 15 dərəcə. Sutkalıq temperatur amplitudunu tapmaq üçün biz sutka ərzində ən yüksək temperaturdan ən aşağı temperaturu çıxdıq. Fərq sutkalıq temperatur amplitudu adlanır. İqlim xəritələrində eyni temperatura malik olan nöqtələri birləşdirən xətlər adlanır izotermlər. İzotermlər adətən müəyyən ərazilərdə yanvar və iyul izotermləri kimi ayrılır. Belə desək, yay və qış izotermləri. Nə üçün yanvar və iyul? Çünki yanvar ən soyuq, iyul isə ən isti aydır. Bunu götürürlər enliklərin orta illik temperaturları. Bu mülayim enliklərdə isə fərqlidir. Mülayim enliklərdə isə ən isti ayın orta temperaturunu götürürlər. Baxaq izotermlərə. Diqqət edək. Məsələn, tropik enliklərdə izotermlər 30 dərəcə, mülayim enliklərdə 20 dərəcə, 10 dərəcə müsbət temperaturlardır. Qütb enliklərində isə artıq 0 dərəcə, -10 dərəcə. Yəni, bu xətlərin üzərində yerləşən məntəqələrdə müşahidə olunur. Bunların ən isti temperaturları götürülüb. Yəni, bu -10 dərəcə o deməkdir ki, həmin enliklərdə hələ ən isti ayın orta temperaturu o qədərdir. Bu, mülayim və qütb enliklərinə aiddir. Biz buna nəzərən izotermlərin keçdiyi ərazilərdə orta illik temperaturları müəyyən edə bilərik. Öyrəndiklərinizi tətbiq edin tapşırığına nəzər salaq.
bizdən tələb olunur havanın temperaturunun dəyişməsinə aid məsələni həll etmək. Yer səthindən 2 km yüksəklikdə uçan hava şarının ətrafında temperatur müsbət 8 dərəcə C-dir. Bu zaman yer səthində və 4 km hündürlükdə havanın temperaturu nə qədər olar? Əziz şagirdlər, tövsiyə edirəm ki, siz bu tip məsələləri sxematik təsvirlə həll edəsiniz. Bu zaman sizə məsələni həll etmək daha asan olacaq. Biz qeyd edək 2 km yüksəkliyi və 4 km yüksəkliyi. Ətəyi 0 metr, 2 km hündürlük və 4 km hündürlük. Bizə verilib 2 km yüksəklikdə müsbət 8 dərəcə. Soruşulur, 4 km-də temperatur, bir də 0 metrdə, dağın ətəyində temperatur. Biz nə etməliyik? 2 km-lə 4 km arasındakı fərqi tapmalıyıq. 4-dən 2 çıxsa qalar 2. Əgər 1 km-də 6 dərəcə C aşağı düşürsə, 2 km-də bu rəqəm olacaq nə qədər? Bəli, əlbəttə ki, sual işarəsinin yerində olmalıdır. 12 dərəcə siz. 2 km-lə 4 km-in arasında 12 dərəcə fərq varsa, biz nə etməliyik? 8 dərəcədən 12 dərəcəni çıxmalıyıq. 8-dən 12 çıxsaq, alarıq mənfi 4 dərəcə siz. 4 km hündürlükdə tapdıq. İndi isə 0 metr hündürlükdə tapaq. Burada da həmçinin 2 km fərq var, dağın ətəyi ilə 2 km arasında. Odur ki, yenə də fərq 12 dərəcə olacaq. Bu zaman biz 8-in üzərinə 12 gələcəyik. Alacaq müsbət 20 dərəcə siz. Nə üçün üzərinə gəldik? Çünki biz bilirik ki, dağın ətəyindən yüksəkliyə doğru temperatur aşağı düşür. Əgər biz ətəyə doğru gəliriksə, temperatur artmalıdır. Temperaturun dəyişməsinə aid bizə belə bir xəritə verilib. Gördüyünüz kimi burada izotermlər göstərilmişdir. Biz həmin izotermlərə əsasən ən yüksək və ən alçaq temperaturların müşahidə olunduğu məntəqələri tapmalıyıq. Gəlin, baxaq, görək ki, ən yüksək harda olacaq? Əlbəttə ki, Romada. Baxın, müsbət 10 dərəcədir izoterm. Ən alçaq isə Moskvada nə üçün? Çünki mənfi 10 dərəcə C-dir. Bakı üçün müəyyən etdik ki, müsbət 5 dərəcədir. Görürsünüz uşaqlar, Bakıdan keçən izotermi müsbət 5 dərəcədir. Ankaranı müəyyən edirik. Ankara yerləşir müsbət 5 və müsbət 10 dərəcəlik izotermlər arasında. Paris, baxırıq ki, Paris Londonun yaxınlığında yerləşir. Parisdə izotermlərdə yenə müsbət 5, müsbət 10 dərəcə C arasındadır. Haradan müəyyən etdik müsbət 5, bu isə müsbət 10. Paris onların arasındadırsa, demək, müsbət 5, müsbət 10 dərəcəlik izotermlər arasında olacaqdır. Kiyevi müəyyən edək. Kiyev mənfi 4 və mənfi 8 dərəcə izotermlər arasındadır. Bugünkü mövzumuzda biz nə öyrəndik? Müəyyən ərazidə sutka ərzində müşahidə olunan ən yüksək və ən alçaq temperaturların fərqidir nə? Temperatur amplitudu. İqlim xəritələrində təsvir olunan eyni temperatura malik olan nöqtələri birləşdirir nələr? Bəli, izotermlər. Yer kürəsində müşahidə olunan ən yüksək temperatur nə adlanır? Mütləq maksimum temperatur. Qeydə alınmış ən alçaq temperatur necə adlanır? O isə mütləq minimum temperatur adlanır. Sonda, əziz şagirdlər, COVID-19 virusu ilə mübarizədə sizi aktiv olmağa çağırıram. Şəxsi gigiyena qaydalarına əməl etməyi, məsafə saxlamağı, maska taxmağı unutmayın. Diqqətinizə görə təşəkkür edirəm. Növbəti dərsdə görüşərik.
Salam əziz şagirdlər, bugün biz sizinlə Python proqramlaşdırma dilində dəyişənlər mövzusuna nəzər salacaq. Python'da dəyişənlər, ötən dərslərdən biliklərimizə nəzər salsaq, biz dəyişəni və dəyişənə qiymət mənimsətməyi öyrənmişdik. Qeyd olunduğu kimi, aşağıdakı proqram icra edildikdən sonra ekrandan əks olunacaq sualı bizə ünvanlanıb. Biz bu suala cavab axtaraq, count dəyişəninə 0 qiyməti mənimsədilib. Və yeni sətirdə count dəyişəninin qiymətinə count dəyişəninə bir vahid əlavə olunub və mənimsədilib. Bu nə deməkdir? Sıfırın üzərinə bir gəlib, count dəyişəninə mənimsədilib. Yəni, dəyişənin qiyməti, count dəyişənin qiyməti artıq 0, yox 1-dir. Print count nida işarəsi, yəni 1. Ekranda ümumiyyətlə nə əks olunacaq? Yalnız printin daxilindəkilər istifadəçinin ekranında əks olunacaq. Dördüncü sətirə baxaq. Dördüncü sətirdə count-a yenə count plus 1 üstə gəl 1 mənimsədilib. Bu o deməkdir ki, count-un bir addım əvvəlki qiymətinin üzərinə 1 əlavə olunub. Count-un bir addım əvvəlki qiyməti nə idi? 1 idi. Ona görə üzərinə 1 əlavə olunur, print 2. Və bu qaydada ardıcıllıq icra olunur və son printə qədər icra olunur. 12-ci sətirə baxaq, burada print açdım qaç, gizlən qaç, gizlənməyən tez ol qaç. Bu alqoritmi icra etdikdən sonra, proqram kodunu icra etdikdən sonra ekranda nə əks olunacaq? Gizlən qaç oyununun aparıcısının sözləri əks olunacaq. Fikir verirsiniz, 1, 2, 3, 4, 5. Bu hansı formada baş verdi? Hər dəfə count-un üzərinə bir əlavə etməklə baş verdi. Riyaziyyatdan bildiyimiz kimi, dəyişənə qiymət mənimsədilirsə, məsələn, x bərabərdir 5-dirsə, onun qiyməti y-ə 6 deməliyik. Məsələn, x-ə təzindən 6 deyə bilmərik. 5 plus üstə gəl 1, 6 olacaqsa, bu yeni x-in qiyməti olmayacaq. Artıq y-in qiyməti olacaq. Amma proqramlaşdırma dilində gördüyünüz kimi dəyişənin qiyməti dəyişə bilir. Nə üçün qiymət əks olunur? 1, 2, 3, 4, 5, onlar haradan götürülür? Ümumiyyətlə, bu qiymət proqramın kodunda daima dəyişdirilir və yaddaşın müəyyən sahəsində saxlanılır. Qiymətin dəyişməsi prosesi əks olunub çərçivələrlə. Bəs bu count nədir belə? Count ümumiyyətlə dəyişəndir və ya dəyişənin adıdır. Dəyişən öz adına malik və verilənlərin saxlanması üçün nəzərdə tutulmuş kompüterin əməli yaddaş sahəsidir. Əməli yaddaş sözünə diqqət ayıraq. Əməli yaddaş və daimi yaddaş biz bilirdik nədir. Əməli yaddaş müvəqqəti yaddaşdır, elektrik enerjisindən asılı yaddaşdır. Kompüterin əməli yaddaşında öz əksini tapır dəyişən. İnformasiya məhz harada saxlanılır, hansı yaddaş növündə? Bilirik ki, yaddaşın iki növü var, daimi və əməli. Daimi yaddaşda fayllar saxlanılır. İnformasiya isə həm daimi, həm əməli yaddaşda saxlanıla bilər, qeyd etdiyimiz kimi. İstənilən proqram işə düşdükdə əməli yaddaşa yüklənir. Bütün verilənlər kompüterin yaddaşında yerləşməzdən əvvəl kodlaşdırılır. Təbii ki, 0-1-lərlə kodlaşdırılır. Hər 0-1-in müəyyən yerləşdiyi xana var və həmin xanada o müəyyən nömrəyə malik olur. Bunu poçt siyirmələrinin nömrələri ilə əvəz etsək və yaxud da uyğunlaşdırsaq, poçt siyirmələrinin nömrələri var. Əməli yaddaşdakı xanaların da nömrələri var. Yüzlərlə poçt siyirməsi var, əməli yaddaşda da milyonlarla xana var. Axı, informasiyanı xananın nömrəsinə əsasən əldə etmək rahat deyil. Təbii ki, onların hərəsinin nömrəsi varsa, bu nömrələri necə yadda saxlayaq? Demək ki, alternativ bir variant fikirləşməliyik. Bugün biz dərsdə öyrənəcəyik, informasiyanın kompüter yaddaşında necə saxlandığına nəzər salacaq. Python proqramlaşdırma dilində dəyişənləri yaratmağı öyrənəcək və dəyişənlərin qiymətlərinin necə dəyişdiyinə nəzər salacaq. Artıq bir hissəsinə nəzər salmışıq. Qeyd etdiyimiz kimi, informasiyanın saxlandığı yaddaş sahəsinə müraciət probleminə qayıdaq. Xananın nömrələnməsinə əsasən müraciət etmək rahat deyil. Təbii ki, nömrələri hər dəfə yadda saxlamaq mümkün deyil. Onların hamısını yadda saxlamaq təbii ki, olmur. Bu problemin həll yolunu tapıblar. Necə? Müasir proqramlaşdırma dilləri proqramçı tərəfindən düşünülmüş, asan yada salınan dəyişənin adı ilə və bu dəyişənə aid verilənləri yadda saxlayan xananın nömrəsini birləşdirə bilir. Yəni, onları əlaqələndirir. Dəyişənin adı ilə nömrəsini əlaqələndirir. Biz dəyişənin adına müraciət edirik. O, müvafiq xanadakı nömrəyə müraciət edir.
Biz adına müraciət edirik, o nömrəni çağırır. Yəni bir-biri ilə əlaqələndirilmiş şəkildə baş verir. Dəyişənin adına ümumiyyətlə identifikator deyirlər. İdentifikatorun adında müəyyən qaydalar olmalıdır. Ona nəzər yetirəcəyik indi. Dəyişənin adını verilənlərin saxlandığı xananın üzərinə yapışdırılan kağız ilə müqayisə etsək, tutaq ki, count dəyişəni nədir? Biz count-a 0 mənimsətmişdik. İndi baxaq. Count-un qiyməti 1 oldu və count kağızı gəldi, yapışdı üzərinə. Fikir verin, xananın arxasına 1, üzərinə isə count dəyişənin adı yazılıb. Count dəyişənin adından ibarət kağız yapışdırılıb. Mənimsəmə, verilənlərin dəyişənin daxilində yadda saxlanması əməliyyatıdır. Bax, bərabər işarəsi vasitəsilə yazılır, amma bu bildiyimiz riyazi bərabərlik deyil, çünki bildiyimiz kimi dəyişənin qiyməti dəyişə bilir. Və verilənlər kompüterin yaddaşındakı dəyişənin adının olduğu xanada saxlanılır. Proqram kodunun bir hissəsinə nəzər salaq. Count, count, üstəgəl 1. Hər ikisi count dəyişənidir. Sadəcə birində count-un qiyməti 1-dir, birində 2-dir. Count dəyişənin dilində hansı ədəd saxlanılacaq? Count dəyişəninin son qiymətinə müraciət edilir. Ona görə 2 qiyməti count dəyişəninin daxilində saxlanılacaq. Count adlı yaddaş xanasından verilənləri əldə edirik, onlar üzərinə 1 gəlirik, nəticəni yaddaş xanasında yadda saxlayırıq və qeyd olunduğu kimi count adlı kağızı nəticə olan xananın üzərinə yapışdırırıq. Bax, bu cür müqayisələrlə biz dəyişənə qiymətin mənimsənilməsi prosesini izah etmiş oluruq. Əlbəttə, nəticə aşağıdakı kimi olacaq. Əmri icra etdikdən sonra count adı digər verilənlərə aid olunur. Count dəyişənində yeni verilənlər əvvəlki verilənlərin bir vahid artırılmasının nəticəsidir. Bəli, bunları qeyd etdik. Bir tapşırıqa nəzər salaq. Hər səhər ana meyvə qabına alma və portağallar yığır. İlk olaraq o qaba 5 alma, daha sonra almaların sayı qədər portağal qoyur. Demir, 5 alma, 5 portağal. 5 alma qoyur, almaların sayı qədər portağal qoyur. Bu deməkdir ki, yəni 6 alma qoysa, portağal da 6 ədəd qoymalı olacaq. 7 alma qoysa, 7 ədəd portağal qoymalı olacaq. Qabdakı meyvələrin sayını hesablayan və ekranda əks etdirən proqramın kodunu yazın. Ümumi cəmini hesablayan proqram kodundan söhbət gedir. Burada alma dəyişəninə, alma adına Apple dəyişəni yazsaq, 5 qiyməti mənimsədilib Apple dəyişəninə. Və orange qiym dəyişəninə Apple mənimsədilib. Yəni, Apple neçədirsə, orange-in qiyməti də həmin Apple-ın qiyməti olacaq. All dəyişəni cəm mənimsədilib all dəyişəninə Apple üstəgəl orange. Yəni, Apple-ın qiyməti nədir? 5. Orange-in qiyməti nədir? Apple-ın qiyməti. Yəni, 5 üstəgəl 5. Yəni, bütün meyvələr vazadadır. Printin daxilində, dırnaq içində yazılıb. Ona görə bu, bütün meyvələr vazadadır. Cümləsi birbaşa ekrana əks olunub. All isə, dırnaq içində deyil, fikir versiniz, all-un qiyməti çağırılıb. All-un qiyməti neçədir? Üçüncü sətrə nəzər salsaq, 10. All-un yerinə 10 yazılıb. Proqram kodunu analiz etdik. Verilənlər yaddaş xanasında saxlanılırlar. Onlara həm Apple, həm Orange adları vasitəsilə müraciət etmək mümkündür. Görürsünüz, eyni xanada həm Apple, həm Orange kağızları var. Qarışdırmamaq üçün dəyişəni doğru şəkildə necə adlandırmaq olar? Baxaq, dəyişənin adı hərflə və ya altdan xətt işarəsi ilə başlamalıdır. Ümumiyyətlə, bayaq qeyd etdiyimiz kimi dəyişənin adı, identifikatorun adı necə ola bilər? Bizim müəyyən standartlarımız var, ondan kənara çıxa bilmərik. Dəyişənin adı rəqəmlə başlaya bilməz. Dəyişənin adı latın əlifbasının simvolları ilə və ya altdan xətt işarəsi ilə başlaya bilər. Görürsünüz, sol tərəfdə düzgün, sağ tərəfdə səhv variant verilib. Dəyişənin adı yalnız hərf rəqəm işarələrindən, altdan xətt simvolundan ibarət ola bilər. Gördüyünüz kimi, müvafiq simvollardan istifadə oluna bilər. Amma dəyişənin adında sual işarəsi, nida işarəsi, digər işarələr, ulduz işarəsi ola bilməz. Əgər dəyişənin adında hər hansı hissəni ayırmaq istəyiriksə, biz altdan xətt istifadə edə bilərik. Dəyişənin adında boşluq simvolu da ola bilməz. Proqramlaşdırma dilində dəyişənlərin adına həssas yanaşılır. Niyə? Məsələn, burada 3 fərqli dəyişən adı verilib. Apple, Apple, üçü də app olmağına baxmayaraq, A hərfi A. Böyüklə yazıldıqda başqa dəyişəndir, kiçiklə yazıldıqda başqa dəyişəndir. Və ya burada
Üçüncü dəyişən var, bütün hərflər böyük hərflə. Bu da bir başqa dəyişəndir. Ümumiyyətlə, Pascal proqramlaşdırma dilində belə deyil. Məsələn, Pascal proqramlaşdırma dilində bunların üçü də bir dəyişən kimi nəzərdən keçirilə bilər. Amma Python proqramlaşdırma dili dəyişənin adına həssas yanaşır. Ona diqqət yetirmək lazımdır. Proqram kodunda buna görə çoxlu səhvlər ola bilər. Kodun vacib qaydasına nəzər salaq. Dəyişənin adını özünüz seçirsiniz. Ümumiyyətlə, dəyişənin adı seçilərkən lazımdır ki, müvafiq mənaya uyğun dəyişən adı seçilsin. Məsələn, almadısa, Apple seçilsə, biz proqram koduna baxsaq, onu tez dərk etmiş olarıq. Adlandırma qeyd olunduğu kimi qaydalarına uyğun olaraq istədiyimiz adı seçə bilərik. Dəyişənin adı onların daxilində saxlanılan verilənlərə uyğun seçildikdə, kod aydın oxunur təbii ki. Apple dəyişənin daxilində almaların, Orange dəyişənin daxilində isə portağalların miqdarı saxlanılır. Qeyd olunduğu kimi, Apple ingilis dilindən tərcümədə alma, Orange ingilis dilindən tərcümədə portağal deməkdir. Əziz şagirdlər, platformada uyğun tapşırıqları yerinə yetirirsiniz. Və biz bugün Mars Algoritmika az platformasına daxil olub uyğun tapşırıqları yerinə yetirəcəyik. Və dərsin bugün yekunlaşdırılmasına nəzər salsaq, biz bugün nələri öyrəndik? İnformasiyanın kompüterin yaddaşında necə saxlandığına nəzər saldıq. Qısaca deyim, xanalarla informasiya bitlərdən ibarətdir, 0-1-lərdən ibarətdir və hər bir 0-1 müvafiq xanalarda əks olunur. Ümumiyyətlə, informasiyanın adına müraciət olunanda biz xanaya müraciət edirik. Python proqramlaşdırma dilində dəyişənləri yaratmaq öyrəndik, dəyişənə qiymət mənimsətməyi də öyrəndik. Həmçinin dəyişənin qiymətinin necə dəyişildiyinə də nəzər saldıq. Əziz şagirdlər, hələlik növbəti dərsdə görüşənədək.